Dünən şimal, qərb bölgəsində qeyri-sabit keçən hava şəraiti fəsadsız ötüşməyib, Balakən rayonu Katək kəndində evi ildırım vurub. Kənd sakini Məmmədvəli Kərimova məxsus ev ildırım vurma nəticəsində tamamilə yanıb. Əraziyə yanğın söndürənlər cəlb olunub və alovun genişlənməsinin qarşısı alınıb. Gecə saat 10-un yarısı idi, biz xəbərlərə baxırdıq. Əmam Məhmət ildırım vurdu, çaldı. Uşaqları götürüb ora çatmışdı, ondan sonra ildırım, ondan sonra vurub ildırım. Uşaqlar burada olsa, uşaqları da vurdu gedir. Evdən nəsə çıxartmaq mümkün oldu? Heç bir şey çıxartmamış, heç bir şey. Biz qapını açanda hər yer tutdu dalı. Götürdü, bir şey götürə bacarmadı. Tüstü duman vurdu, boğuldu, çıxdıq kələ.